Sevmədiyin adamla yaşamaqmış sən demə. Bu dünyanın ən böyük ağrısı, qəmi, dərdi. Nə olar, qurban olduğum cəza göndərirdisə, sevdiyim bir adamın əli ilə göndərərdi. Hər şey eləyərsən ki, özü soysun səndən. Günahını gəzərsən yazığın harda gəldi. Sevmədiyin adamın hər bir gözəlliyində nəsə səhv axtararsan, sevdiyin adamınsa nə eləyir eləsin səhvləri də gözəldir. Çox çətin tapşırıqmış soyuqluğu gizlətmək. Beynimdəki fikirlər ürəyimi dağıdır. Adama əzab verən sevməməyi deyil, hər sevirəm deyəndə sevmədiyi adamın gözünə baxmağıdır. Sevmərsən, boğularsan, İçində bağırarsan sevmirəm deyə-deyə, doğmaların gözündəki kinayəli gülüşü görüb xoşbəxt olarlar, anlamazlar kədərdi. Sevmədiyin adam da gözəl insan olarsa, bax onda sevməməyin vicdan azabı ki var, həsrətdən beş betərdi. Dildə 50 dəfədir, gerçək olmaz bəlkə də. Köksünün bir küncünə hopar əsil əlvida. Bağışla. Bağışla sevmədiyim, bağışla qurban olum. Mənim sevgisizliyim sənin təmizliyinə layiq deyil. Əlvida, mənim sevgisizliyim sənin təmizliyinə layiq deyil. Əlvida.